Salam, hər vaxtınız xeyir olsun. Bugün tez bazar hazırlaya biləcəyiniz çox ləzzətli səhər yeməyi resepti bölüşürəm. Tavaya 1-2 yemək qaşığı duru yağı əlavə edirəm. Yuvarlaq formalı lavaş yerləşdirirəm. Üzərinə rəndələnmiş pendir səpirəm. 2 ədəd yumurtaya 1 çimdik duz əlavə edib çalıram. Lavaşın üzərinə gəzdirirəm. Üzərinə isə zövqə görə xırda doğranmış kalbasa, pomidor, göyərti və son olaraq təkrar rəndələnmiş pendir səpirəm. İçlik kimi istədiyiniz ərzaqlardan istifadə edə bilərsiniz. Üzərinə lavaş yerləşdirib su ilə isladıram ki, altı qızarana dək üstdəki lavaş qurumasın. Altı qızardıqdan sonra üzərinə bir yemək qaşığı qədər duru yağı əlavə edib tərs çevirib digər tərəfində qızardıram. Qeyd edim ki, ocağın sürəti nə çox az, nə çox yüksək ortadır. Servis edərkən üzərinə göyərti səpib dilimlərə böldüm. 10 dəqiqədə başa gələn çox dadlı, doyumlu səhər yeməyi oldu. Videonu bəyənib yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!